Evet, tutmak beni, susam beni. Merhaba. Hava ile söylüyorum. Ha, ile. Ha, beni. Narası, bak. Abi o oradan bir balaca koyulad verək. Səsin nizamlansın. Necə ki? Tamam. Hoş geldi ya. Bir görək hansını atacaq. Heç bir şey atmaz. Gəl, gəl otur burda. Otur, Əsəd otur. Gəl otur orda, hələ şey ilə. Ondan olsun, hə. Necəsən? Onu ver bir balıcı orda da deyilik. Hələ buna sağ. Hə, çox mənə. Yəb olsun. Hə, sənin. Olsun. Vay, vay. Vay. Gözü, bütün kanalizasiya sistemi zaten təmir edəməyə artarmasın. Səlbətdir, həz. Bax. Bax, bu nə var? Bax, belə çalış.